2020-ci il, oktyabrın 28-də, saat 13 radələrində düşmənin silahlı birləşmələri tərəfindən Bərdə şəhərinin, din sakinlərinin sırx hərəkətdə olduğu və ticarət obyektlərinin yerləşdiyi əraziyə raket zərbələrinin indirilməsi nəticəsində 21 nəfər mülki vətəndaşımız həlak olmuşdur. Bu şəxslərdən biri də 1977-ci il təvəllüdlü İntiqam Ələmdaroğlu Xıdırovdur. Mülki şəhid Xıdırov intiqamı yoldaşı Xıdırova Vüsalə 28-ci oktyabr idi, evdə oturmuşduq, müharibə gedirdi. Yoldaşım 11-də evə bazarlıq elədi, gəldi, verdi, getdi, dedi, gedirəm uşaqlara, çörək alam, gələm. O saat 2 radələri idi, gördük, mühküm səs gəldi, raketin gəldi küçəmizə, düşdü raketin durbası. Uşaqlarım bərk qorxdu. Biz elə uşaqlarım, yoldaşıma zəng elədim, zəng çatmır. Uşaqlarımı götürdüm, getdim. Bərdənin quruquna gedəndə getdik ki, yoldaşımın maşını yanmış, keçirmişdilər. Çox pis gündə idi, maşın yanmışdı. Mənə dedilər ki, mən yoldaşın sağdır, maşının içində deyil, balinsiya apardılar. Mən balinsiya uşaqlarla getdim, çox pis gündə idim, elə bilirdim, sağdır. Allaha dua eləyə getdim, getdim Sorçandakı burada. Xıdırov intiqam yaralı gəlib, dedilər ki, yox, gəlməyibdi. Elə biz gəldik evə, dedilər və yoldaşım şəhid olubdu. Gələndən sonra uşaqlarım çox travma alındı, qorxdu. Həm gözəl ataydı, həm gözəl yoldaşıydı. Çox bizə pis təsir elədi.